Koronalı Arzudan herkese salamlar. Bugün düz beyin hastalığının 8. günündə mən də pozitiv yoxlandım artıq, pozitivəm. Dərman içmişəm, yaxşı marinalı çay içmişəm, özümü hələ ki yaxşı hiss edirəm. Ona görə dedim ki, bu fürsəti hələ ki əldən verməyim və mütləq yeni videonu çəkim. Bugün mən Almanya'da məni təcrübləndirən şeylər haqqında danışmaq istəyirəm, hansıları ki özüm təcrübə eləmişəm və öz fikirlərimi sadəcə olaraq səsləndirmək istəyirəm. Onda keçim birinci mövzuya, yumurtanı səhərlər necə yemək məsələsinə. Mən şəxsən evdə heç vaxt yumurtanı, yəni soyutma yumurtanı yumurta qabında, yəni bunda yeməmişəm, boynuma alıram. Bilirəm, hamımızın bundan xəbəri var, bunun varlığından, amma neçəmiz evimizdə bunu işlədirik? Bu sualdır mənim üçün. Əlbəttə ki, istifadə edənlər var, mən buna bir şey demirəm, amma mənə heç vaxt bu maraqlı gəlməyib və məni cəlb eləməyib, belə deyək. Və bura gələndən sonra hər kəsin evində mütləq və mütləq yumurta yiyərkən bundan istifadə olunması məni biraz təəccübləndirmişdi. Yəni, fikirləşmişdim ki, buna nə gərək var? Bunsuz da yəni, əslində yumurtanı yemək mümkündür. Rahat soyursan, atırsan ağzına və salam. Amma almanların həqiqətən süfrə mədəniyyəti o qədər inkişaf eləyibdir ki, o qədər xırdalıqlara fikir verirlər ki, necə deyim, yumurtanı qaşıqla yemək kimi, nə bilim, əldən istifadə eləmək kimi, eləməmək kimi şeylər ki var. Və təbii ki, bu vəziyyətdə, yəni bunu da yəqin ki, normal qəbul eləmək lazımdır. You're lovely, Maggie. Yeah, of course. I made a mistake. I should have showed it. Yeah, good, I checked. Hə, bir də yadıma düşmüşkən onu da deyim ki, almanlar yumurtanın üstünə, yəni qaynamış yumurtanın üstünə ən çox duzun əvəzinə belə bir şey istifadə edirlər. Bunu da göstərim belə. Maggi adında sos şəklindədir. Onu töküb onun üstünə yeməyi çox sevirlər. Növbəti məsələyə keçirəm. Yenə yemək məsələsi təbii ki. Bu əlimdə gördüyünüz almanların brötchen dediyi və bizim dilimizdə sadəcə olaraq balaca çörək kimi bəlkə tərcümə oluna bilən və yaxud da sadəcə olaraq çörək kimi tərcümə olunan bir şey. Amma nə badə çaşasız almanların yanında bunu çörək adlandırasız, yəni alman dilində brot deyəsiz, qətiyan və əsla bunu qəbul eləmirlər, bunun adı brötchendir. Və məsələ budur ki, mən bura təzə gələndə bu brötchenin, əlimdə gördüyünüz bu brötchenin yemə qaydasını təbii ki bilmirdim. Əslində, əvvəlki videolardan birində qeyd eləmişdim ki, almanlar axşam yeməyində belə çox isti yeməyi sevmirlər. Adətən axşam yeməyində çörək, kalbasa, pendir, nə bilim, zeytin olsun, biraz pomidor xiyar olsun və yaxud da turşular olsun, bundan süfrə açırlar və axşam yeməyini belə yeyirlər. Və mənim də ilk qarşılaşdığım şeylərdən yüngülvari axşam yeməyi idi. Ona görə də, yəni yüngülvari nəyə görə deyirəm, bayaq qeyd elədiyim kimi çörəkdən və kalbasa pendirdən və s. ibarət olan bir axşam yeməyi idi. Süfrə açıldı və süfrəyə hər şey qoyuldu. Nə lazımdır, day, çox cürbəcür, nə bilim, turşulara qədər hər şey düzüldü süfrəyə, kalbasa ilə, pendir ilə bərabər, yəni onların da bir neçə növü düzüldü təbii ki. Və qabların yanına sadəcə olaraq bıçaq qoyuldu. Fikirləşdim öz-özümə ki, yəqin bıçağı gətirdilər, çəngəl yaddan çıxdı. Nəysə, oturduq yemək yeməyə. Fikirləşdim, belə baxdım, yəni bundan qoyulmuşdu ancaq süfrəyə, yəni bu tipdə bunun da fərqli növləri var təbii ki. Bu tipdə brötchenlər qoyulmuşdu süfrəyə. Hamı götürdü çörəyi, mən də götürdüm. Fikirləşdim ki, bunu dişləmək üçün çox böyükdür. Fikirləşdim ki, mən bunu necə eləyim? Fikirləşdim ki, yaxşı, onda mən bunu əlimdən bölməliyəm. Əgər bunu bıçaqla bölməyiblərsə, diri-diri qoyublarsa, onda mən bunu əlimdən bölüm. Və əlimlə böldüm. Yaxşı, bunda da uca sual yaranır ki, əlimlə böldüm, bəs bunun üstünə süfrədə olan başqa şeyləri necə götürüb qoyacam və yaxud da ki, üstünə heç qoya bilmirəm, axı mən fikirləşirəm ki, bunudan dişləyəcəm, çörəkdən dişləyəcəm, kalbasa, nə bilim, sosiskadan, nə bilim, deyək ki, pendirdən də ağzıma qoyacam, əlavə olaraq kəsib vilka ilə beləcə yiyəcəm. Bunu kəsəndən sonra ortadan belə qəşəng böldüm, bölüm göstərmək istəmirəm. Böləndən sonra hiss elədim ki, hamı döndü bir dənə belə mənə bir baxdı ki, bu qız nə yiyir? Belə baxdım mən də hamının üzünə, dedim ki, onlar mən bir çəngəl alım, zəhmət olmasa verərsiniz.
durdular mənə çəngəl gətirdilər və mən başladım Azərbaycan sayağı, böldüyüm çörəyi dişləyib, dalınca da pendirimi, kalbasamı dişləyib yeməyə. Məsələ də orasında ki, kalbasa ilə pendirin dilimləri burada Almanya'da o qədər nazik olur ki, bu da bir başqa sürpriz idi mənim üçün. Çünki Azərbaycanda biz bütöv alırıq kalbasanı və qəşən iri-iri doğrayıb qoyuruq süfrəyə. Nəysə. Və səhərsi günü mənə izah elədilər ki, Arzu, məsələ ondadır ki, sən çörəyi ortadan kəsməli deyildin. Bu çünki bötkindir. Bunu necə kəsmək lazımmış sən demə? Ortadan belə yumru bötkini görürsüz, ümid eləyirəm. Tutorial video. Belə qəşən kəsdiniz. Açırsınız arasını, üstünə yağını, pendirini, kalbasasını, zeytununu, nə bilim, xiyarını, pomidorunu, turşularını üst-üstə düzürsünüz, doldurursunuz bu qədər. Üstünə yağ yarım halda, ya da ki, bütöv halda üstünə bu birisini də keçirib, belə qəşən yiyirsiniz. Bunu mən niyə düşünməmişdim, bilmirəm. Amma bu mənim öyrəndiyim ilk şeylərdən, Almanya gələndən sonra öyrəndiyim ilk şeylərdən, ən birinci şeylərdən biri idi. Yemək söhbətini başa vurduğumuza görə keçək indi də bir başqa məsələyə. Əslində bu da biraz yaxından uzaqdan yeməklə əlaqəlidir, mənim sevimli söhbətlərim. Gəlin belə deyək, Azərbaycanda ən azından mənim oxuduğum illərdə belə idi ki, evdən dərsə, yemək aparanlara biraz belə, necə deyim, dırnaq arası baxırdılar və yaxud da deyək ki, yuxarıdan aşağı baxırdılar. Məsələ də o var ki, gedib çöldə satılan 1-2 manatlıq iyilənmiş dönəri yemək daha yaxşı səviyyəli bir şey sayılırdı. Nəysə, sözüm onda deyil, amma yəni fakt olaraq Azərbaycanda həmin vaxtlar belə bir şey var idi. Bilmirəm, bəlkə indi də davam eləyirmi, eləmirmi? O haqda heç bir şey deyə bilməyəcəm. Uzun illər ki, artıq oxumuram, bitirmişəm hər şeyi. Amma bura gələndən sonra təəccübləndiyim şeylərdən biri də elə, bax, bu məsələ oldu. Almanlar bu düşüncədən o qədər uzaqdılar ki, necə deyim, istənilən hər ikinci tələbənin əlində mütləq və mütləq evindən gətirdiyi, bu Butterbrot deyirlər elə bunun Almanyada da təbii ki, Alman sözüdür. Çörəyin arasından nələrsə qoyub dərsə gətirmək və onu fasilələrdə yemək. Yəni, bu onlar üçün normal bir şeydir və bundan burada heç kəs utancaqlıq hissi duymur, belə deyək, və yaxud da deyim ki, sizə heç bəzən açıq şəkildə satılanların daha baha olduğunu dilə gətirənlər də həqiqətən az deyil və burada utanılacaq bir şey olmadığını da o insanlar yəni bunu hiss eləyə bilir bizdən fərqli olaraq. Təbii ki, əlbəttə ki də belə də hiss eləməlidirlər. Çünki onsuz da evdən gətirilən o yemək də və yaxud da çöldən alınan o yeməyə də günün axırında bəlkə də eyni miqdarda və yaxud da ki, bir az az, bir az çox pul xərcləyirsən. Amma yəni necə deyim, almanlar bundan heç bir düşünmürlər ki, ayıb oldu, əlimdə nə bilim yemək gətirdim, nə bilim çantamdan şirniyyat çıxartdım və yaxud da ki, çantamdan meyvə çıxardanlar olur. Yəni, hər şeyi çox böyük məmnuniyyətlə, heç yəni bu haqda utancaqlıq hissini yaşamadan bunu sadəcə olaraq eləyirlər. Düzdür, mən Azərbaycanda hətta universitet vaxtı qabımın içinə yemək belə qoyub aparırdım. Mənə gülənlər var idi, bilirəm. Üzümə də gülürdülər, amma fikirləşirəm ki, indi də yaxşı ki də eləmişəm, çünki həm işə getmək, həm dərsə getmək eyni gündə səhər tezindən çıxıb axşam saat 9-da 10-da evə qayıtmaqla və çöldə alınıb yeyilən yeməklə mən nə işləyərək qazandığım aylıq maaşımı, nə də oxuyub dövlətdən aldığım stipendiyanı, təqayüdü, mən deməli bu ikisini də yeməyə xərcləməli idim ki, mənim qarnım gün ərzində doysun. Bu mövzuda yenə də əlbəttə ki, özümdən yola çıxacam. İlk növbədə onu deyim ki, yəqin ki, bəlkə də hiss eləmişsiniz. Mən deyib gülən insanam, daha çox pozitivə köklənən insanam, danışmağı, söhbət eləməyi, səsi gülməyi sevən insanam. Yəni, onlar ki, bir söhbət açırlar, gülməli olar mənim üçün. Mən o söhbətə 30 dəqiqə dayanmadan belə, yəni, gülə bilərəm. Yəni, bu tipdə bir insanam mən.
Amma bura gələndən sonra təcrübələndiyim şeylərdən biri, normal həyatda yox, iş yerində deyim. İş yerində insanlar, işçilər, yəni bir-birləri ilə zarafat eləyərlər də, danışarlar da, gülərlər də, amma o qədər yəni bunlar qısa çəkir ki, mənə o qədər qəribə gəlmişdi ki, yəni bunlar necə insandır fikirləşirdim. İnsan yəni bir şeyə, yəni necə 10 saniyə və yaxud da 15 saniyə gülə bilər və 15 saniyədən sonra üz tamamilə dəyişir, söhbət bağlanır tamamilə, 10 saniyənin içərisində gülündü, söhbət bağlandı, işə davam. Yəni, hərdən fikirləşirdim ki, bunlar necə insandır, bunlar robotdur, nədir? Hərdən özümə, indinin özündə də fikirləşirəm ki, insan başa düşürəm, hə, iş yeridir, işləmək lazımdır, ciddi almaq lazımdır, işi filan o bu. Həlbəttə ki, hamı ciddi alır. Mən özüm də şəxsən işi ciddi alan, həqiqətən çox-çox-çox ciddi alan insanam. Amma fikirləşirəm ki, bəzən ara sıra zarafat eləmək, demək, gülmək də əslində insanı gününü pozitivə bir də yükləməyə kömək eləyir. Əvvəl fikirləşirdim ki, bu mənə elə gəlir. Çünki dediyim kimi, mən özüm çox gülüb danışan insanam. Sonra bir dəfə iş yoldaşım var idi, bir türk. O mənə özü qayıtdı, dedi ki, görürsən, 10 saniyə danışıldı, söhbət bağlandı və s. hamı çıxdı, getdi. Yəni, o qədər həqiqətən çox gülməli bir tema var idi. Necə deyim, elə bil, bunlarda bir iş, bir instinktimi deyək, bilmirəm, nədimi. Hamı eyni vaxtda zarafatı elədi, dedilər, güldülər, söhbət bağlandı, hamı uzaqlaşdı, getdi işinin dalınca. Bunu mənə türk də dedi. Ondan sonra dedim ki, mən elə bilirdim ki, bu ancaq mənə elə gəlir. Sən demə, mənə elə gəlmirmiş. Deməli ki, başqalarına da bu cür hissiyat veribdi. Dedi ki, hə, onlar, almanlar belədirlər, iş yerində öz limitlərini həddən artıq dərəcədə çox qorumağı sevirlər. Anamın ən sevdiyi tip, onun dili ilə desək, ağır qadın. Yəni, iş yerimdə insanlar həqiqətən də iş içində, işin vaxtında həqiqətən də hamısı elə idi. Keçin bir başqa temaya. Bura Azərbaycan deyil və bunu qulağımızda sırğı eləməliyik. Mən də eləyirəm və bura gələcəksinizsə əgər və yaxud da burada yaşayırsınızsə, nə bilim, bəlkə hansısa bir vaxt Almanla qarşılaşarsınızsa, bu hamıya lazım olacaq, məncə məsləhətdir. Çünki biz fərqliyik, bizim böyüdülmə tərzimiz fərqlidir, bizim mentalitetimiz bəlkə fərqlidir, bilmirəm nədən irəli gəlir. Biz bizə təklif olunan bir şeyə o dəqiqə üstünə atlanıb hə deməyi sevmirik. Amma qeyd elədiyim kimi, bura Azərbaycan deyil, ətrafınızdakı insanlar azərbaycanlılar deyil, onlar almandır. Əgər hər hansı bir şeyi sizə təklif eləyirlərsə, deməli ki, o haqda artıq düşünüblər və belə deyim, qərara alıblar ki, bunu sizə təklif eləsinlər və istəyirsinizsə, siz bunu qəbul eləsiniz, eləyəsiniz və gözləri onun arxasında hər hansı təklif elədikləri bir şeyin arxasında qalmayacaq. Sizə bir təklif gəldisə, ürəyinizdən keçirsə, qəbul eləmək istəyirsinizsə və yaxud da deyək ki, götürmək istəyirsinizsə hər hansı bir şeyi, onda elə hə deyin. Götürün. Yəni, nə təklif eləyirlərsə eləsinlər, bunu birbaşa qəbul eləyin. Çünki ikinci dəfə israr olmayacaq. Almanlar üçün hə, yox, yox. Yəni, belə deyim, əgər siz bir şeyə yox deyirsinizsə, onlar düşünürlər ki, deməli, özümdən deyim məsələn, mənə bir şey təklif olunsun və mən desəm ki, yox, çox sağ olun, filan belə eləsəm, onlar fikirləşəcəklər ki, mən istəmirəm. Yəni, başıma da gəlib, dəfələrlə başıma gəlib, onda deyiblər, hə, yaxşı, onda istəmirsə, yəni, biz onu məcbur eləyə bilməri. Yəni, onlarda da bu mədəniyyət var da, belə deyək. Nə yadıma düşür, onu da deyim. Məsələn, Azərbaycanda evə qonaq gəlir. Yemək süfrəyə qoyulur və qonaq bəlkə də heç ac deyil yazıq. Deyir ki, çox ac deyiləm, bir tikə götürüm, ayıb olmasın da məsələn. Arxasınca, sən Allah nə olar, bir damcı bir tikə də artıq götürüb. Qoy deyən bunun qaşığı day vurub, özümüz qaşığı götürüb qonağın qarşısında yeməyi belə qoyuruq. Yəni, burada elə şey yoxdur. Almanlar o qədər yəni qısa konkretdirlər ki, bir sözlə, almanlara əgər yox deyirsinizsə, onda o insanlar yox sözünün altında hə sözünü axtarmırlar. Keçin bir dənə son bir xırda detala. Bura gələndən sonra həqiqətən çox təəccüblənirdim. Hansı evə gedirdim, hara gedirdim, o qədər yəni dekorativ əşyalara rast gəlmək olur ki, insanların evində. Və mən bunun fərqinə vardım ki, almanlar evlərini bəzəməyi çox sevirlər və bunu sezona görə, aylara görə, hər bayrama görə
evlərində o qədər fərqli dekorasiyalar olur ki, bu insanların və hər dəfə də ərinmədən bəzən elə olar ki, hər ay o dekorasiyaları söküb qoyarlar yerə və yaxud da yığışdırarlar növbəti ayın və yaxud da ki, deyək ki, növbəti bayramın dekorasiyaları ilə bütün evi bəziyərlər. Bir-iki dənə misal göstərərdim, amma mən də Azərbaycanlı olduğuma görə mənim evimdə də demək olar ki, yolkadan başqa heç bir sezona uyğun, nə bilim, heç bir bayrama uyğun, başqa heç bir şey yoxdur. Ona görə də heç yəni misal belə göstərə bilmirəm. Bax belə, bugün bu xırda detalları sizlə bölüşmək istədim. Çünki mənim özümə bunları görəndə və müşahidə eləyəndə həqiqətən də çox maraqlı olmuşdu. Özünüzə yaxşı baxın, gözəl yaz havasından zövq almağı unutmayın. Növbəti videolarda görüşənə dək. Hələlik!